Hər vaxtınız xeyirli olsun hörmətli izləyicilər. Şəxsi tikili iki yanaşı evimiz var ki, övladı üçün, valideyn öz övladları üçün tikib bunlarını hörmətli izləyicilər. Xaricdə yaşadıkları üçün, artıq xaricə köçdükləri üçün satışa çıxıb. Paket Kupçalı dövlət ipotekasına yararlı evdir. Şəhərə olduqca yaxın bir məsafədə yerləşir. Uzun müddət əvvəl tikilmiş evlərdir. Sadəcə bəzi kosmetik işlər qalır ki, onlar da tamamlanıb alıcılara tam təhvil veriləcək. Şəxsi tikili evdir, kolon və rigerlər vasitəsilə inşa olunub. Şəhərə olduqca yaxın bir ərazidədir, Masazırda, Cantəpədədir. Cantəpə Masazırın şəhərə ən yaxın olan hissəsidir, hörmətli izləyicilər. Həyətyanı sahə bu qaydadadır. Qazın, suyun, işığın fasiləsiz olduğu mərkəz kanalizasiyasının fəaliyyət göstərdiyi bir ərazidir. Çox səliqəli formada tikilmiş evdir. Birinci və ikinci mərtəbə monolit beton. İkinci mərtəbənin yekununda beton kəmər atılıb. Ancaq kolon və rigerlər vasitəsilə inşa olunub. Demək olar ki, hazır köçəşi evdir, hörmətli izləyicilər. Giriş isə bu qaydadadır. Ev və torpaq kupçalıdır. Torpaq sahəsi 2 sotdan artıqdır. Giriş isə bu qaydadadır. Deməli, ikinci mərtəbə qalxan pilləkən, mətbəx, sanuzel və zal hissəsi. Qeyd eləyim ki, bir mərtəbə zirzəmi də bunun alt hissəsindədir. Ora, o hissəni də sizə göstərəcəm tam olaraq. Bura evin zal hissəsidir. Bütün növ tikinti keyfiyyətlərinə riayət olunaraq inşa olunub, hörmətli izləyicilər. Çox da əla qiymətdən təklif olunur. Bu evə əvvəl sizə çəkib təqdim etmişdim. Mövcud vəziyyətdə qiymət 9000 manata endirilib, təcili olaraq satılır və qeyd eləyim ki, alıcılara yaxşı endirim də nəzərdə tutulur bundan sonrası üçün. Burada sanuzeli göstərim sizə mən. Sanuzel bu qaydada da aksesuarlar tam olaraq yığılıb hazır vəziyyətdədir. Bura evin mətbəx sahəsidir. Kombo aparatına kimi quraşdırılıb hazır vəziyyətdədir. Əvvəlki qiyməti 135 min manat idi, hörmətli izləyicilər. İndiki vəziyyətdə isə 126 min manat endirilib. Birbaşa mənimlə əlaqə saxlayın. Yaxşı endirim olunacaq alıcılara. Baxın, hörmətli izləyicilər, bu yaxında gördüyünüz binalar Xırdalan dairəsidir. Görürsünüz, Yasamal binaları və şəhər. Yəni ən hündür Masajın ən hündür ərazisidir. Kombo aparatı burada quraşdırılıb, görürsünüz, işlək vəziyyətdədir. Evin birinci və ikinci mərtəbəsi bütünlüklə istif oldu. Buradan zirzəmisinə keçid qoyulub, arxa tərəfdə də görürsünüz, həyətyanı sahə saxlanıb. Hörmətli izləyicilər, alt hissəni sizə göstərim. Baxın, alt hissə bu qaydadadır. Bu tərəfdə ehtiyat hissəsinə kimi, gidroforuna kimi quraşdırılıb hazır vəziyyətdədir. Yəni rahatlıqla görürsünüz, hündürlük əl verir orada girib hərəkət etməyə. İndi gəlin üst mərtəbə ilə mən sizi tanış eləyim. Deməli, evin hər iki mərtəbəsi istif oldu. Bu mərtəbə ilə artıq sizləri tanış elədim. Keçək ikinci mərtəbə ilə tanış eləyim. Orada da yerləşir 3 yataq otağı və sanuzel. Qiymət 126 min manatdır. Bu ərazinin ən münasib qiymətə təklif olunan evlərindəndir. 3 mərtəbəli şəxsi tikili evdir. Hazır kupçalıdır, kupça əldədir. Dövlət ipotekası ayrılmış şəxslər müraciət eləyə bilər, hörmətli izləyicilər. İkinci mərtəbəyə qalxırıq. Sanuzel, bir ədəd yataq otağı və iki ədəd yataq otağı, o cümlədən balkona çıxış. Bura ikinci mərtəbənin sanuzeli. Daha sonra deməli, burada belə bir yataq otağı, buradan mənzərə daha açıq-aşkar görsənir. Görürsünüz, deməli, əla bir ərazidə, hörmətli izləyicilər. Xırdalan dairəsi, avtovağzal binaları, şəhər, Heydər Məscidi, Heydər Əliyev prospekti hər biri panoramadadır. Ətrafda tam yaşayışlı ərazidir. Böyük hündür evlərdən ibarətdir. Pilləkən də betonla yığılıb. Şəxsi tikili ev axtarırsınızsa mütləq əlaqə saxlayın. Burada belə bir yataq otağı. Burada növbəti belə bir yataq otağı, hörmətli izləyicilər. Qiymət mövcud. Qiymət 126 min manat, alıcılara endirim olunacaq. Əlaqə saxlamağı unutmayın. Sağ olun, hələlik.